Ne güzel toydu, ne güzel gündü. Bugünü sevdiğinle evlensen sen. Allah sizi hoşbak eylesin güzel balalar. Gözün aydın olsun. Allah babalarını hoşbeşt eylesin ha kardeş. Yaşayın hoşbeşt, yaşayın firavan. Hoş geçsin ömrünü sizin her zaman. Bu ömür yolunu tutmasın duman. Yenice hayatı eğlensen sen. Yaşayın hoşbeşt, yaşayın firavan. Hoş geçsin ömrünü sizin her zaman. Bu ömür yolunu tutmasın duman, yenice hayatı eğlensen sen. Ne güzel zamandır, ne güzel gündür. Bugün o sevdiğinle evlensen sen. Ne güzel toydur, ne güzel gündür. Bugün o sevdiğinle evlensen sen. Ne güzel zamandır, ne güzel gündür. Bugün o sevdiğinle evlensen sen. Ne güzel toydur, ne güzel gündür. Bugün o sevdiğinle evlensen sen. Hey ha! Ne güzel zamandır, ne güzel gündür. Bugün o sevdiğinle evlensen sen. Ne güzel toydur, ne güzel gündür. Bugün o sevdiğinle evlensen sen. Ne güzel zaman evlensen sen. Bugün o sevdiğinle evlensen sen. Bugün o sevdiğinle evlensen sen. Hey maşallah. Ben bugün babaların, nenelerin her birilerine can sağlığı arzuluyorum. Ve büyük memnuniyetle onları buraya davet edeceğim. Onların hoş arzularını, hoş isteklerini işitecek. Bugün Behram babaya gözünüz aydın olsun deyirik. Fakat dünya gelimli, gedimli dünyadır. Ayşe nene dünyasını değişip onun ruhu şaddı bugün. Çünkü nevesinin güzel toy günüdür. Eləcə də mən Heydər babaya, Diləfiruz nənəyə can sağlığı arzulayıram. Şah İsmail babaya, Teymur müəllimə, Vahid müəllimə, Zahid babasına, eləcə də nənələrinin hər birlərinə, Nazilə nənəsinə, Tərlan nənəsinə, tamama, Güllüyə və adlarını çəkə bilmədiyim özünü İlqar bəyə, baba nənə sayan hər bir kəsə gözünüz aydın olsun deyirəm. Bir də qeyd edirəm ki, babaların, nənələrin xeyir duası Peyğəmbər xeyir duasına bərabərdir. Bəlkə kiminsə adını çəkə bilmədim, bu demək deyil ki, onlar baba nənə deyirlər. Yaxın gəlin, xahiş edirəm. Şah İsmail müəllim buradaydı, getdi mi? O bilir ki, biraz tez gedəcəkdi. Buradadı mı? Mən Şah İsmail müəllim də xahiş edirəm, buraya gəlsin. Babalar gözünüz aydın olsun. Allah sizlərə can sağlığı versin. Nə yaxşı ki sizlər varsınız. Yaryanlardan olsunlar. Bir-birinə sözü xoş gəlsin. Yedi oğul anası olsun. Allah mübarək eləsin. Canlar sağ olsun. Uzun ömürlü olsun, ağıllı olsunlar, bir-birin başa düşenler olsun. Böyüklük için sözüne bakıp sözünü tutanlar olsun. Koy hemen bizim
Gəlimiz də, bizim mənim nəvəm də, qoy həməşə bizim üzümüzə ağ eləsin, ya Rəbbi. Canlar sağ olsun. Çox sağ ol Əliyar müəllimizə söz verdiyin üçün. Baba olmaq hamıya müəssər olmur. Babalıq da bir zivaniyadır. Rütbədir, vəzifədir. Bütün məclis sürülərini salamlayıram. Anaları, bacıları, qardaşları. O cümlədən tamadiyə minnətdarım bildirirəm bizə söz verdiyinə görə. Məclisdə görürəm ki, çoxsu gənclər oturub. Həmin gənclərin hamısına baba olmaq arzulayıram. Dədə olmayanlar dədə olsunlar, baba olmayanlar baba olsunlar, ya Rəbb. Xoşbəxtlik arzulayıram, xoşbəxt olun. Eləcə də ana bacılara, hansılar ki, ana döylər, ana olsunlar, ana olanlar nənə olsunlar. Hər şeyin öz məqamı var, gözəlliyi var. Bu dərəcəyə, bu məqama çatmaq da əlbəttə ki, Allahdan verilən bir sədəqədir, butadır. Tüm məclis sürülərini salamlayıram babalar adından. Və bugünkü gənclərə, bizim balalarımıza xoşbəxtlik, harada oturublar. Sağ olun qədəm, hər ikinizə can sağlayıram. Can deyil, can eşitin. Atanızın, ananızın, babanızın, nənənizin, qonşularınızın, qohumlarınızın, müəllimlərinizin başına baş ucalı gətirin adına. Çox sağ olun. Mənim şagirdimdir, səndəki nəvəm, sən Allah canını sağ eləsin. Xoşbəxt olun. Həyatda bir-birinizi seçməkdə Allah peşmançılıq verməz. Can sağlığından, gönül xoşluğundan siz də baba olmaq, ata olmaq, baba olmaq arzulayıram. Sağ olun. Eləcə də bütün məclis sürülərini salamlayıram bugünkü. Hər birinizə minnətdarım bildirirəm, bugünkü gün münasibətində burada iştirak etdiyinizə görə, vaxtınızı, qiymətli vaxtınızı burada sərf etdiyinizə görə, gəldiyinizə görə. Sağ olun. Və növbə indi bizim bacılardır, görək nə deyərlər. Xoşbəxt olsunlar, oğullu şahlı olsunlar, qaynətə qaynənə sözünə baxandan olsunlar. Oğullu qız olsunlar. Mən nəvəmə onu arzulayıram ki, ilahənin adı elə adından bəllidir, yerlimiz gözəldir. Mən arzulayaram ki, həmişə, mən bir dənə söz işlətdim Behbari müəllimənin oğlunun toyunda. İlqarı sözünə baxandan olsun. Ən gözəli odur ki, İlqarı sözünə baxan olanda bil ki, həyat davam edəcək. Üç oğul bir qızla sevindirmiş olsun. Sağ ol. Var olun babalar, nənələr. Bütün dedikləriniz, deyəcəkləriniz üçün təşəkkür edirəm. Gözünüz aydın olsun. Gözəl bir musiqi ilə meydan sizlərindir. Təbrik edirik, gözünüz aydın olsun. Əlbəttə ki, deyərsiniz ki, bəhməz almışdıq, bal çıxdı. İnşallah, o gün də Allah nəsib eləsin. Gəlin, gözəl mahnılar oxuyaq, siz də rəqs edin. Açan səni vermədi, Allahdın ədər məni Axtarır gözüm səni, gözlərizin aynadan Aynadan güzəl aynadan, bağdadan güzəl bağdadan Aynadan güzəl aynadan, gözlərizin aynadan Səni dərdilər, dərib yələr sərdilər Xoş bu qızın halına, İlqar bəyə verdilər Aynadan güzəl, aynadan, abaldadan, valladan Aynadan, aynadan, nəvə toyunda oynayan Maşallah, maşallah, maşallah Oynay, hey, nerede basın, oynay!
bir mahal yerimizin arası, bilmemed yaramız var arası. Bir görüşü derdimizin çarası, bir görüşü derdimizin çarası. Bir mene baksana eyvandaki, yandım yakın sana göğdümde. Ay kız, ay kız, ay kız, ay eyvah. Daki ya göydüm, daki baydada. Alım alıma derdin, alım mən dada. Alım gel dada, alım. Ay maşallah. Ulu Tanrı'nın adına amellerimiz bize de siz acımış günlerimiz, amin amin ilahim amin. Allah bey gelimizi hoşbəxt eləsin. Amin Farman. Amin amin dendiler, var olun. Var olun babalar, nənələr. Gözəl, əvvəl əvvəl yaxşı dövr. Nə var şirin sözdən gözəl? Qəlbi təmiz ola insan, istəmirəm gözəl. Həsrət dolu baxan gözlər, baxışları ürək közlər. Sülh yaradan yalan sözlər, dava salan düzdən gözəl. Azaflıyam şan şöhrətdən, nakam oldum məhəbbətdən. 99 var dövlətdən, bir əsl yar, 100 gözəl. Bəli, bugün bu gözəl toy məclisində atanın, ananın sevinci hamıdan çoxdur. Bugün hər birimiz Kamil qonşuya, onun xanımı Reyhan xanıma gözləriniz aydın olsun deyirik. Eləcə də mənim dostum, qardaşım Rafiq, Rafiqə can sağlığı arzulayıram. Onun həyat yoldaşı xanım bacıya gözünüz aydın olsun deyirəm. Qoy bütün ataların, anaların ən ümdə arzuları beləcə reallaşsın, çin olsun. Kamil haradadır, mən xayiş eləm. Ay Kamil, yaxın gəl görüm, Reyhan yaxın gəlin. Mən xanımı da burada gördüm, amma bilmirəm, Rafiq buradadır ya yox. Xayiş eləyərdim. Siz yaxın gəlin, bacı. Bəqləri Şah İsmail müəllim gəlinizə üzünü tutdu, dedi ki, mənim şagirdim olub, bir də mənim növəmdə. Amma sizin balalarınızın hər üçü mənim şagirdim olub, mən onun hər üçünə dərs demişəm. Allah canınıza sağlık versin, üzünüz ağ olsun. Güzel balalar terbiye elədiniz, güzel evlatlar büyüttünüz. Yüksek mərifətə, mənəviyyətə, terbiyəyə malik balalar büyüttünüz. Size sağ olun deyirəm. Ben senin kız balalarına da ders dedim, oğluna da ders demişim. En əli canaf balalar büyütmüşsünüz. Ben bütün valideynlere bak, sizi kimi balalar büyütmeyi arzu ediyorum. Üzünüz ağ olsun. Allah balanızı xoşbəxt eləsin. Bugün ise onların toyudur. Siz iki kız toyunu eləmişsiniz. Yani kızın köçürülməsinin ne olduğunu bilirsiniz. Ama gəlin gətirməmişsiniz. Bunun ayrı dadı ləzzəti var. Gözünüz aydın olsun. İndi mən istəyirəm bir təbriklərinizi işte, ondan sonra baxacaq işin gedişinə. Allah razı olsun, var olasın. Oğlu kız da olsun. Ürəklər hancar istəyir, elə olsun. Uzun ömür, can sağlığı. Xoşbəxt olsun. Xoşbəxt olsun, oğlu kız da olsun. Gözünüz aydın olsun. Ay Kamil, dedim ki iki kız köçürmüşsünüz. Ama oğul toyunu, yani bir oğlunuz var, onu da indeliyorsunuz. Gözün aydın. Ay Kamil qonşu. Böyüyüp balan yetişip başa. İndi hünərlə gəz, həm vüqarlı ol. Dəvə nəticəni gör, uğurla yaşa. Toy eləmək, kız köçürmək yaxşıdır. Oğul toyu bu toyların naxşıdır. Reyhan xanım bir oynasa yaxşıdır. Xına yaxıb həm ayağa, həm başa. Qoy bütün analar oğul toyundan xına yaxsın. Bütün analara, bax bu analar yaşayan hissi yaşamaq arzulayıram. Gözünüz aydın olsun. İlqar bəy, İlahi xanım, siz də yaxın gəlin, sizə qurban olun. Allah xoşbəxt eləsin. Baxın görüm, qohum qardaş, qohum əqraba, ata-ananı, bu gözəl izdivacı, bu gözəl görüntünü nətər alqışlayır. Hava bir baxın görüm,
Ay var olun kurban size, var olun. Evlatlarınızın toyunda biz de alkış edeyim inşallah. Nurlan bir hatırı şekilde çektin mi? Ne durumsa alayana oyuna yavul toyunda. Oyna oyna yata oyuna yavul toyunda. Ne durumsa alayana oyuna yavul toyunda. Oyna oyna yata oyuna yavul toyunda. Çok mübarek, çok mübarek. Rafik kardeş gözün aydın. Hey, bayı mübarek balanın, bayı mübarek balanın, yarı mübarek balanın. Zimistanı bahar olsun, karlı kış bahar olsun. Hey, ayı mübarek oğlumun, toyu mübarek oğlumun, boyu mübarek oğlumun. Yüreklere merhem ola, nurlu güneş ayıslara, gözelliği yanda kala. Bülbülün cehcah sesidir. Ha bir kaynanam aslında olsun da. Ben istedim biraz sonraya saklayam. Olsun. Deyim güzün kaynana, ballı sözünü kaynana. Deyim güzün kaynana, ballı sözün kaynana. Hemşe yazın budur, gülsün üzün kaynana. Hemşe yazın budur, gülsün üzün kaynana. Çalış diye her zaman, sen bana can kaynana. Ben sana can kaynana, yaş diye her zaman. Sen bana can kaynana, ben sana can kaynana. Hemşe bile şirin olun da. Hazin kaynana, kaldır elin kaynana. Vahlı hazina kaynana, kaldır elin kaynana. Kurayla yaşan illa, toyda gelin kaynana. Kurayla yaşan illa, toyda gelin kaynana. Yaş diye her zaman, sen bana can kaynana. Ben sana can kaynana. Yaş diye her zaman, sen bana can kaynana. Ben sana can kaynana.
yaşasınlar. Amin, amin. Atalar, analar, gol kaldırıp oynayan insanlar, her birinize can sağlığı arzuluyorum. Böyle, ele atalar kadar, analar kadar sevilen insanlar, bacılar, kardeşlerdir. Deyirler, kardeşin yoktur vefası. Güya vefasından çoktur cefası. Yalandı a dostlar sözün mənası. İnsana her zaman gereydi kardeş. Mənaca dərindi, qiymətcə yüngül. Kardeşin qədrini sağlığında bil. Ayaqlar büdürəyib tutulanda dil, vaxtında qolundan tutandı kardeş. Bugün İlqar bəyimizin kardeş bazılarına, eləcə də İlahə xanımın kardeş bazılarının her birilerine gözünüz aydın olsun deyirik. Bugün mən Nahidə, Azərə, Yasəfə, Amilə, Bəhrəmə, Akif kardeşlə öz xanım Aksan ilə birlikdə Samrata, Nicadla Nazlı Almatadan dönə dönə təbrik edirlər onların her birilerinə. O cümleden bacısı Yaylağa öz həyat yoldaşı Turanla birlikdə Ayşəyə, Doğrulla birlikdə can sağlığı arzu edirəm. Sevincə, Aysuna, Arzuya, öz həyat yoldaşı Qurbanla birlikdə. Nuranəyə, Samirəyə, öz həyat yoldaşı Abdullah ilə birlikdə. Səlimi Naza, Könüllə Dursunəli Almatadan dönə dönə təbrik ediblər. Və adlarını çəkə bilmədiyim özlərini İlqar bəyə, İlahə xanıma, qardaş bacı sayın hər bir kəsə, gözünüz aydın olsun deyirəm. Təbrik üçün, xoş arzularını çatırmaq üçün qardaş bacıları buraya dəvət edirəm. Yaxın gəlsinlər, xahiş edirəm. Arihan, Yaylanla Ayşə burada iştirak edirlər mi? Ayşə buradadır, yaxın gəlsin Ayşə. Gözünüz aydın olsun. Sizlərin hər birlərinə can sağlardım. Keçin bu yüzə keçin. Var olun. Bugün sizin üçün gözəl bir gündür. Kardeşlerinizin toy günüdür. Təbriklərinizi eşitək. Xoşbəxt olsunlar. Xoşbəxt olsunlar. Allah xoşbəxt eləsin. Xoşbəxt olsun. Xoşbəxt olsunlar. Allah xoşbəxt eləsin. Xoşbəxt olsunlar, oğul qız olsunlar. Xoşbəxt olsunlar. Xoşbəxt olsunlar. Qardaş oğlu, nəsə belə biraz kefsiz görünürsən. Ay maşallah. Ha, gözəl bir musiqi meydan qardaş bacılarında. Hər bir qardaş bacını burada görmək istəyirəm. Buyurun. Sənsən başımın tacı qardaş, sənsən gözümün nuru qardaş, sənsən ömrümün yazı qardaş, qardaş başımın tacı qardaş sənsən, başımın tacı qardaş sənsən, gözümün nuru qardaş sənsən, ömrümün yazı qardaş, qardaş başımın tacı qardaş. Allah var eləsin qardaş bacıları. Seni versilen Tanrı'ya kurban ol. Kardeş sözü söyleyen diline kurban ol. Kardeş seni versilen Tanrı'ya kurban ol. Kardeş bacı söyleyen diline kurban ol. Ataya dileği sevgilini ver. Boyuna kurban ol. Başım üstte ay olan, damarında kal olan. Koruyucu meleğin şirin nazlı bazına. Sevgi dolu dünyanın kardeş sana kurbanım. Sevinç dolu yüzüne, hoş gününe kurbanım. Sensen başımın tacı kardeş sensen, gözümün nuru kardeş sensen, ömrümün yazı kardeş kardeş, gözümün nuru kardeş sensen, başımın tacı kardeş sensen, gözümün nuru kardeş sensen, ömrümün yazı kardeş kardeş, başımın tacı kardeş. Yüreğim yüreğimizde vardı dileklerimiz. Ben değilim sen dedi bir de yüreklerimiz.
de göre bilir. Sevdiğimi sorsan hele sevinir yüreğim. Mən de mehribansam yer de göre bilir. Sevdiğimi sorsan sen derdime derman, sen kalbime mehman, kapışlarına kurban. Ey değerliyim sen. Yüreğim yüreğimizle vardı dileklerimiz. Mən deyirəm sen dedi yüreğlerimiz. Yüreğim yüreğimizle vardı dileklerimiz. Mən deyirəm sen dedi bidi dileklerimiz. Baxıram ki ayrılık oynuyorum. Gəlin bir halay rəqs gəlsin. Hamımız bir gələksinək. Ay Allah xoşbəxt eləsin bizim bəgəlimizi. Dağım heç vaxt yormasın. Mən sana qəllətdim. Allah xoşbəxt eləsin bizim bəgəlimizi. Dağım heç vaxt yormasın. Mən sana qəllətdim. Əmmar əmmar əmmane harim yamane. Seni alıp kaçıram arpam için zaman. Eman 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 halim yaman. Seni alıp kaçıram arpam için zaman. Koydum tasa, el vurdum basa basa. Her yediğini beğendim, biraz koydan kısa. Leblebi koydum tasa, el vurdum basa basa. Her yediğini beğendim, biraz koydan kısa. Çakma çakmaya geldi, kına yakmaya geldi. Ayşe teze yanlama, kızı yanmaya geldi. Çakma çakmaya geldi, kına yakmaya geldi. Ayşe teze yanlama, kızı yanmaya geldi. Hey, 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 hey. Ne güzel, ne güzel maşallah. Gözlerine bakınca deryayı gördüm. Sevmeyi sevilmeyi onunla bildim. Gözlerine bakınca deryayı gördüm. Sevmeyi sevilmeyi onunla bildim. Tutunca ellerini saçımın her telini. Bakınca gözlerine ölesim gelir. Ölesim gelir. Ölesim gelir. Ölesim gelir. Allah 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 bu nasıl sevmek. Allah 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 bu nasıl gülmek. Allah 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 bu nasıl sevmek. Allah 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 bu nasıl gülmek. Bu nasıl gülmek. Bu nasıl sevmek. İnsan değil bu sanki bir melek. Bu nasıl sevmek. Bu nasıl gülmek. İnsan değil bu sanki bir melek. Allah hamımızı var eləsin. Bazı kardeşler bir daha gözünüz aydın olsun. Çok sağ olun kardeş bacılar. Her birinize can sağlığı arzuluyorum. Bəli. Elə əmlər, mamalar ata kadar müqəddəsdir. Ata kadar əzizdir. Çünkü insan oğlu atanın ətrini həmişə əmədən alır. Bugün İlqar bəyimizin əmlərinin hər birlərinə, mamalarının hər birlərinə can sağlığı arzuluyoruq. Bugün Elşən əmsinə gözünüz aydın olsun deyirik. Öz xanımı Reza ilə birlikdə. Elçin əmsini salamlayırıq. Öz xanımı Ülviyə ilə birlikdə. Elvin əmsinə gözünüz aydın olsun deyirik. Aytan xanımla birlikdə. Mamalarının hər birlərinə, Sultan mamasına, öz həyat yoldaşı Ramil ilə birlikdə gözünüz aydın olsun deyirik. Zövqiyə mamasına sahib ilə birlikdə, Elçinə mamasına, Elçin ilə birlikdə, o cümlədən Nailə maması burada iştirak edir. Tam tərkibdə öz həyat yoldaşı Məhəmməd ilə öz övladıları gəlini ilə birlikdə. Bütün əmlərə, mamalara gözünüz aydın olsun deyirik. Və onları buraya dəvət edəcəm. Əmlər, mamalar, onların ailə üzvləri. Xahiş edirəm, yaxın gəlin. Bayaq qeyd elədim ki, hava şəraitini nəzərə almaq lazımdır ki, əmlər, mamalar, adları çəkilən, onların nümayəndələri,
Kimler olsa tez yakın gelsinler ki öz hoş arzularını, istelerini çatdırsınlar. Sultan maması haradadır? Gel görüm, ay Sultan yakın gel. Gəlin görüm, gözünüz aydın olsun. Bugün kardeş balasının güzel toy günüdür. Sizlere can sağlığı arzuluyoruz. Günü gün olsun, bu körpelerin, beylerin körpelerinin xeyir işinde, gençlerin körpelerinin xeyir işinde canlıdan iştirak edilsin. Her birinizde can sağlığı arzuluyoruz. Gözünüz aydın olsun deyirik. Təbriklərinizi işledik. Allah xoşbaxt eləsin. Hoşbaxt olsun, onları koşak arasında da oğlu kız da olsun. Beşen gel görün beşen. Yakın gel. Gel görün, yakın gelin kızlar. Erşen babi, yakın gel. Söz demek lazım. Hoşbaxt olsunlar. Kızlar yakın gelin, niye kenarda durursunuz? Hoşbaxt olsunlar. Olur olur. Sultan yakın gel görün. Gözün aydın olsun. İnşallah. Birbirlerini başa düşenden olacaklar. Çünkü her iki aileni ben güzel tanıyorum. Güzel yüksek medeniyete, terbiyeye malik ailelerin balalarıdır. Bunların hoşbaxt olmağa hiçbir maniyesi yoktur. İnşallah. Hoşbaxt olsunlar. Eşen, sen tebrik edemedin ama. Hoşbaxt olsunlar. Oğlu sağlı olsun. Gözünüz aydın olsun. Gel görüm hardasan. Gel dana gel. Hoşbaxt olsunlar. Oğlu kız da olsun. Ürəyin həncəsdiril olsun. Gözünüz aydın olsun. Her birinizə can sağlığı arzuluruq. Gözəl bir musiq ilə meydan əmlərin, mamaların, onların ailələrində. Allah hamınızı var eləsin. Allah canınızı sağ eləsin. Biz de mahnılar oxuyaq. Nə sətirlər yazdım, nə misralar pozdum. Nə sətirlər yazdım, nə misralar pozdum. Sənə bu şeiri yazdım, sənə bu şeiri yazdım. Gülüm gülüm gülüm, gülüm gülüm gülüm. Gülüm gülüm gülüm, gülüm gülüm gülüm.
olsam gözüne, şirin şirin sözüne, kıskanıram bilersen seni yazım acıma. Vurulmuşam gözüne, şirin şirin sözüne, kıskanıram bilersen seni yazım acıma. Delinem ben delinem, divaneyim delinem, ey değerli insan seninem ben seninem. Delinem ben delinem, divaneyim delinem, ey değerli insan seninem ben seninem. Нетта премьера. Yanıyor, göz göz olmuş yerlerin yanıyor.
ciğerlerin kanam baladın ya. Göz göz olmuş ciğerlerin kanam. Beni gören herkesten sanıyor. Ölürümden ayrıl balam yar senden. Beni gören herkesten sanıyor. Ölürümden ayrıl balam yar senden. Ölürümden ayrıl balam yar senden. Çok sağ olun. Əmələr, məmələr, onların nümayəndələri. Bəli. Əmi, məmə, ata qədər müqəddəşdirsə, dayı, xala, ana qədər əzizdir. Dayılara, xalalara can sağlığı arzuluyuruq. Min sir aləmində mən bir mənayam, keçilməz dəryayam, sonsuz bir çayam. Daşqınam, günəşəm, ulduzam, ayam. Qüdrət çırağıyam, batan deyiləm. Qoy bütün dayılar, xalalar beləcə qüdrət çırağı olsunlar. Mən dayıları, xalaları buraya dəvət edəcəm. Namiq dayısı, yaxın gəlsin, xaç edirəm. Öz xanımı Səkinə ilə birlikdə. Namiq buradadır mı? Yaxın gəlsin. Eləcə də Pərvanə xalasına. Pərvanə xalasına öz həyatıldaşı İlhamla birlikdə. Yeganə xalasına can sağlığı arzulayıram. Mühəndislə birlikdə. Və adını çəkə bilmədiyim. Özünü dayı xala sayan hər bir kəsi buraya dəvət edirəm. Gözünüz aydın olsun. Bilirsiniz, dayı adı uca olan, dayı kölgəsi ağır olan bir şeydir. Kölgən ağır olsun. Adınız uca olsun. Bugün bacı balasının gözəl günüdür. Gün o gün olsun. O gənclərin, körpələrin xeyri işində səni bir baba kimi dəvət eləsinlər. Bütün o xalalara, onların ailə üzvlərinə, nümayəndələrinə, hər birinə can sağlığı arzulayıram. Buyurun. Xoşbəxt olsunlar. Amma mən burada bir neçə xalaların adını çəkdim. Gəlirlər mi onlarda, yoxsa? Gözəl bir musiqi, bütün dayılar, xalalar, onların nümayəndələri. Buyurun, xahiş edirəm. Allah var eləsin, hər birini. Gələn var dəsəkizlərdən. Xanım, gözünüz aydın olsun. Xoşbəxt olsunlar, qoşa qarısınlar, oğullu qızda olsunlar. Bəli, xoşbəxtlik elə bir varlıqdır, həyatda insana lazım olan hər şeyin daxilində yerləşir. Buyurun, gözəl bir musiqi. Ay baxma bir cənəfərə, riskanıdan biləsən. Gidəy başqa şəhərə, dəli kimi mən sevəsən. Gözlərin olsun, dünyada məndən yox. Həbərdarlıq edirəm, mən qıskancam çox. Takma bir cənəfərə, qıskanıram biləsən. Gedəyi başqa şəhərə, dəli kimi məni sevəsən. Gözlərin olsun top, dünyada məndən yox. Həbərdarlıq edirəm, mən qıskancam. Gel sen sensin sarı bülbül belki güre.
başka görem yarımı. Sen gelene oldu gelin, yadından çıkardı beni. Zaman özü destlerde beni, derman alar zaman zaman. Sevgi bana yoldu gelin, yadından çıkardı beni. Zaman özü destlerde beni, derman alar zaman zaman. Çok sağ olun, var olun. Dayılar, halalar, her birinize can sağlığı arz ediyorum. Hörmətli məclisləri, bugün bu gözəl toy məclisində ailənin yaxını, əzizi Sehran xanım Moskvadan bu toy məclisinin sədasına sorana qonaq gəlib. Mən Sehran xanımı buraya dəvət edəcəm, öz ailəsi ilə birlikdə. Nural, Gülnar və onlarla yenə kimlərsə gəlibsə, buyursunlar, xahiş edirəm. Sehran haradadır? Gəl görüm, ay Sehran. Gel baba kızı, gel yakın gel. Benim bir talebe yoldaşım vardı Göyçay'dan. Bir gün derste profesör dedi ki, bana dersi örgənirsen dedi. Yok dedi, Göyçay'dan buraya neye gelirsen, de onu görmezsin. Moskva'dan buraya kadar gelmişsiniz ama oradan buraya gelmemek günah olur. Hoş gelip sefa getirmişsiniz. Hemşe toylara gelesiniz. Arzu edirəm ki, seferiniz, gelişiniz toy meclislerine güzel günlere düşsün. Və eləcə də Moskvada yaşayırsınız, oraya kimləri isə dəvət eləyəndə beləcə gözəl günlərə dəvət eləyirsiniz. Allah yarim, xoşbəxt olsun. Allah xoşbəxt olsun. Ay, aman oğlu, sən elə ağır-ağır gəlirsən ki, biraz adam ehtiyat eləyir. Başına dönüm. Gözün aydın olsun. Mama kızı Moskvadan buraya geldi, çatlamasan buradan buraya gez geldi. Gözünüz aydın mama oğlu. Allah canınıza sağlık versin. Buraya bacım bir yerinde dur. Fotoğraftan da, kızım sen de bir güzel durun al. Bir hatıra şekli götürsün fotoğrafımızda bir. Eller Melim sağ ol. Çok razıyam. Teşekkür ederim. Bize söz verdiğinize göre. Her birinizden ben minnettar. Koy sizin sesiniz, soranınız bütün dünyadan gelsin. Fikiriniz, kalbiniz başkadır tam sizin. Ha, beylerimize de ne arzuluyorum? Güzel Allah Teala'nın gönderdiği en güzel nimet can sağlığını birinci. İkincisi de sevip sevilmek, birbirinizi bağışlamak. Keçtik başka meseleye. Benim bacım Sehran Urset'ten gelip, uzak yol gelip, bacı oğlu gelip, gelini gelip. Belenki güzel günlere ben arzu edirim ki tesadüf olan. Bir güzel, güzelleme de desek daha yakışı olar. Sehran, bir sen idin, bir men idin, bir de yamacılar. Meşe yolu yarpak dolu yaşıl ağacılar. Ondaki ağı umuzlara töküldü saçlar. Esti yarpak. Coştu irmak, güller oynadı. Yüreğimizde keman kimi teller oynadı. Bir biz idik, bir düz idi, bir de al boya. Sen Sehran Kuda dedin ki, koy bütün dünya dönsün toya. Çaldı kaval, uzak kentte eller oynadı. Aya yüreğimizde keman kimi teller oynasın. Yüreğimize keman sağ. Bir alkış ya! Hay kadasın Allah! Allah mübarek eylesin toyumuzu. Bana lay bakın, bana bu kadar sınalım. Biz dayı oğlu, ben oğlu, hamımız birlikten ha. Seyran bacım, hoş güzel geldiniz, bir sefa geldiniz. Bacı oğluyu da tebrik eylem, ailenizi de tebrik eylem. Hemşe toylarda, güzel günlerde, gözünüz aydın olsun. Ha, burada hediye varmış, ben düzü bilmedim. Kameradan kaç ile ki o hediyeni... Bir hazım ıskı gelsin. Yaylağın hediyesi de. Ay maşallah. Çok. Ne güzel. Böyle, böyle, böyle. Ben soruştum ki yaylak buradaydı mı? Yaylak beyimizin bacısıdır. Onun hediyesidir. Ben de bu ekir vasıtasıyla yaylaka çok sağ ol diyorum. Var ol kızım. Kazancınız çok olsun. Pullarınız hayır işlere karşılansın. Amin, amin. İlahi hanım, sen de o hediyeni can sağlığıyla gezdiresin. O hediye size hoşbeklik, saadet getirsin kızım. Tayyip'in satır her an. Sevinen ev ama. Kör olsun da. Her an sevilen
seni görüp aşık olurum. Benim o gel, benim yarım ol, yarım ol, yarım ol, yarım ol. Sen benim sevgili yarım ol. Çok sağ olun canım, var olun. Teşekkür ederim her birinize, canınıza sağlık. Demeli her gülün öz ətri olan kimi bayaqdan bir məclisimizden bir sipariş geldi. Bir Xudayar təsnifi istiyorlar, onu da yerine yetirək. Rasim, buyur. Baş bir alkışlar da görmedi yahu bu güzel manzara.
Ay maşallah, var olasın. Sağ ol Harman, var ol Rasyan. Bu mühendis barışını insanlara teşekkür ederek var olun diyoruz.